Nazlı səfərlərdən diqqət çəkən açıqlama. Kanala abunə olub videonu bəyənməyi unutmayın. Günəli verilişdən qovmayıblar. Özü ərə gedib. Məni işə dəvət ediblər. Kiminsə yerini tutmamışam. Millaz bildirir ki, olayın məlumatına görə bu sözləri şairə Nazlı Səfərli deyib. O, bir izləyicisinin Banu verilişini sən aparma, Günəl yerinə gəlsin fikrinə cavab verib. Günəlin ərdən boşanıb dönməyini arzulayırsan, məni bəyənməyə məcbur deyilsən. Verilişimə baxma heç. Bir sən baxmasan, mənə nə olacaq ki? Bir də boş vaxtını başqalarını sancmağa sərf etmə. Bir dön həyatında gör nə qədər çatışmazlıq var. Özünlə məşğul ol. Xoşbəxtliyin sənə gəlsin. Yazığım gəldi sənə. Xoşbəxt deyilsən. Xoşbəxt qadın heç kimin qəlbini qırmaz deyə Nazlı Səfərli bildirib.